Allahümme salli ala Muhammed ve ali Muhammed ve acil fereceh. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve sallallahu ala seyyidina ve nebiyyina Ebil Kasim Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin. Ve la havle ve la kuvvete illa billah el-aliyyül azim. Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur Elif Lam Mim Zalikel kitab la raybe fihi huden lil muttaqin. Hiçbir şek şübheniz olmasın ki tenha kitab-ı ki beşeriyeti hem ferdi nöqteyi nazardan hem ictimaiyette insanları umumiyetle cemiyetleri hidayet eləmək qudretinə malikdir. Ve insanlar nihayette yegane bir hakikat arzında olacaklar ve hakikat ardıncadılar. Hal-hazırda ki biz hansı bir nizami hüquq sisteminde, bir adaletli bir sistemde yaşayaq ki bütün varlıkların, ister insan, ister gayri insan, heyvanat, gül, çiçek, ağaclar ve her bir varlık ki Allah tabarik ve teala tarafından yaranıb, beşeriyet onların hak hüquqların koruya bilsin olduğu kimi. Biz eğer bugün cemiyetlere baksak, ister dini cemiyet, ister gayri dini cemiyet, İslam ve gayri İslam olan ülkelerde yegane adalet, sülh, emniyet, hak hüquq ki axtarıb tapa bilərik, hələ onların da içərisindən seçə bilərik. Bu yalnız məktəbi Quran, Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem və Əhl-i Beyt aleyhissalamdır. Əlamət və nişanələri ondan məlum olur ki, bugün 50 milyon, 100 milyona yaxın insan bir mərhələdə 15 gün, 20 gün müddətində bütün fədakar fitrəti ilə, fədakarlıq niyyəti ilə Allaha xatir yığışır bir məqama ki, o məqam Allah təbarik və təalanın paç bəndəsinin, məsum imamın Allah yolunda elədiyi fədakarlıqdır və sülhün, əmniyyətin, ədalətin uğrunda verdiği məqamdır. Allah təbarik və təalanın dərgahında görürük dünyada yeganə məktəb, məktəbi Kərbəladır, məktəbi Peyğəmbər, məktəbi Quran, məktəbi Əhl-i Beyt əleyhissalamdır. Düzdür ki, bu məktəbin tərəfdarlarının da hamısı bugünkü tərəzidə eyni ölçüdə deyil, amma əməli nöqtəyi nəzərdən, nəzəri nöqtəyi nəzərdən ki, müşkül yoxdur. Allah təbarik və təala Qur'an-ı Kerimi nəzəri nöqtəyi nəzərdən hamıya eyni şəkildə bəyan edib. Məarifi, hikmət, əxlaq, iman, təqva, bidarlıq, oyaqlıq, Allah məhvərlik, Allaha varlıq aləmində yeganə xaliq qüdrət sahibi kimi iman gətirməkli və bu varlıq aləminin yalnız və yalnız ondan olub Allah məhvərlik prinsipi ilə yaşamaqlıq ideologiyası nəzəri nöqtəyi nəzərdən ham üçün bəyan olunub. Amma əməldə aya bunların hamısına bəşər bugün əməl eləyə bilir, ya yox, ya müsəlman cəmiyyətinin hamısı o hətta Quran, Peyğəmbər sallallahu aleyhi ve sellem, Əhl-i Beyt aleyhissalamın yolun gedən cəmiyyətlərin hamısı buna əməl eləyə bilir, ya yox, bu özü bir məsələdir. Amma bugün biz Ərbəin, Kərbəla, Aşura məktəbinin davamçılarını görürük ki, həqiqətən də istər siyasi səhnədə, istər ictimai səhnədə, istər ideoloji, hüquq, ədalət, sülh, əmniyyət və mübarizə və zülmə qarşı mübarizədə haqsızlıqla müqabilə eləməklik
görür ki, yegane məktəbi ki, bugün nümunə verir bizə, xurucusu var və insanları özünə valih eləyir bu məktəbin yetirmələridir. Və ərbəində, ərbəin mərasimində milyonlarla insanın qardaşcasına heç bir umuçsu, heç bir kin, küdurət, heç bir bir-birinin hüququn tapdalamaqlıq olmadan və bundan da ali məktəbədə ən yüksək dərəcəli fədakarlıqla bu 15-20 günün milyonlarla insanının belə bir məktəb üzərində hərəkəti, Kərbəlaya tərəf hərəkəti və məsum imamın ətrafında dövr eləməsi, Allaha bəndəçilik eləmələri bu özü tam dəlildir ki, bəşər yalnız Quranın, Peyğəmbərin sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhisselamın yolu ilə Allaha yetişə bilər. Və illa yollar çoxdur. Şeytani yolla da bəziləri istəyirlər insanı Allaha tərəf aparsınlar və insanların dünya və ahirətin əllərindən alsınlar. Bu şeytanı sifət qüdrətlərin proqramlarıdır və işidir. Və bəhsimizin davamında biz yenə də gəldik Allah məhvərlik prinsipin insanların zehnində Qur'an-ı Kerimin ali hədəfi olması birinci dərəcədə bəyan eləyəndən sonra qeyd etdik ki, Qur'an-ı Kerimin ikinci mərhələdə hədəfləri insanın, bəşərin bu Allaha, mütləq qüdrət sahibinə olan qəlbində verdiyi yerdir. İnsan meylin Allaha salmalıdır, Allahın buyurduqları tək yolda getməlidir. Sirat əl-müstəqim də budur və gəldik hidayət məsələsində bəhsimizin, bu bəhsimizin sonunda qeyd etdik ki, hidayət qəbul eləməklik və hidayət olmaqlıq ki, bizim əsl hədəfimizdir ki, ilahi ihdinə sirat əl-müstəqim bu yolda qərar tutaq, bizim hansı bir xüsusiyyətlərə malik olmağımız lazımdır və hidayət oluna biz bilmişiksə, hansı əlamətlər bizə vücuda gələcək Qur'an-ı Kerimin nəzərində və Qur'an-ı Kerim insanları hidayət eləməkliklə nələri bəşəriyyətə bəxş eləyir. Necə Allah Təbarəkə və Təala buyurur ki, لِكُلِّ اُمَّتِنْ جَعَلْنَا مَنْسَكَنْهُمْ بِنَاهُمْ نَاسِكُوهُ فَلَا يُنْزِعُنَّكَ فِي الْأَمْرِ وَدْعُ اِلَى رَبِّكَ اِنَّكَ لَعَلَى هُدًا مُسْتَقِيم. Ya Resulullah, sən düzgün yolda qərar tutmuşsan. Həd surəsi 67-də oxuyuruq Qur'an-ı Kerimdən. Sən hidayət olunmuşsan, artıq düzgün yola, sənin əhl-i beytün, sənin ətrafında olanlar da bu yolda qərar tutub, heç bir ixtilaf eləmədən qardaşcasına sülh əmniyyətlə, ədalət məhvərliklə Allahı nəzərə alıb, ona bəndəçilik eləməliklə Allah məhvərliyi əsasında yaşayışlarını yaşamalıdırlar. İnsan gərək Allah məhvərliklə hərəkət eləyə. Və bu hidayətin ikinci, sonun neçənci, biz 30-a yaxın qeyd etdik ki, əlamətləri var insanda, hidayət olsa, Qur'an, Peyğəmbər sallallahu aleyhi ve sellem, Əhl-i Beyt aleyhisselamın məktəbində o əlamətlərdən biri də insanda təvəkkül qüdrəti çox yüksək səviyyədə olacaq. Yəni, insan bütün işlərində, mənəvi və maddi işlərində, bütün ağlının gücündən istifadə eləməklikdən əlavə, bütün təcrübələri, məşvərətləri, məsləhətləri, elm ki, bunların hamısı da Allahın nimətidir, istifadə eləyəndən sonra da yenə də onun hətta ağlına gəlməyən bir məsələ qalmasa ki, bəli, mən bu məsələdə hər şeyi yoluna qoymuşam, bu 100% düzələcək, bu məsələdə yenə də təvəkkül vacibdir. Bizük ki, pərdənin arxasından xəbərimiz yoxdur ki, elə billük hər şey düzəldi, maddi var, maddiyyat var, bəli, səbəblər düzülüb, təbii səbəblər, amma həmin səbəblərin də səbəbi Allah Təbarəkə və Təaladır.
ola bilər işin ortasında ya sonunda Allah təbarəkə və təala həmin səbəblərdən birin qət eləsin. Qət eləsin və bizim xəbərimiz olmasın və orada da işimiz, ömrümüz, günümüz və bütün təlaşımız məhv nabud ola bilər. Və bu nöqtəyi nəzərdən Qur'an-ı Kerim bütün işlərdə Allaha təvəkkül eləməliyi və yalnız o maddi səbəblərin və gözə görünən səbəblərlə, görünməyən səbəblərin hamısını Allah təbarəkə və təaliyə bağlamağı və yalnız onun vücudundan bəhrələnib, ona arxain olub, ona təvəkkül eləməyi Allah insana əmr edir, hidayət olunur. Hidayətin nəticəsi budur. Bəs əgər kimsə pılına, vəzifəsinə, nə bilim, gücünə, qüdrətinə, müvəqqəti şeylərə arxain olub, zahirə arxain olub, Allah yadından çıxarırsa, deməli, bu insan hələ hidayət olunmayıb. Ola bilər, bu hədəfin dalıca geçsin, bir miqdar da buna yetişsin, amma son yoxdur bu insanlardan ötürü. Bu insanın sonu bədbəxtçiliklə qutaracaq. Qur'an-ı Kerimdə bu barədə oxuyuruq, buyurur, İbrahim surəsi 12-də وَمَا لَنَا أَلَّا نَتَوَكَّلَ أَلَى اللّٰهِ Axı, mən niyə görə Allaha təvəkkül eləməli deyiləm? Niyə görə biz Allahdan yapışmalı deyilik? وَقَدْ هَدَانَا سُبُلَنَا وَلَنَسْبِرَنَّ عَلَى مَا وَلَنَسْبِرَنَّ عَلَى مَا آذَيْتُمُونَا Hətta biz ayədə müminlərin dilindən, peyğəmbərlərin dilindən nəql olunur. Hətta bizi əziyyət eləsələr də, hətta bizi zahirdə şəhid də eləsələr, zindana da atsalar, bizə hər cürə əziyyəti həqqin yolunda əgər olunsa da və bu həqqə yetişməkdən ötürü biz Allah tərəfindən artıq hidayət olunmuşuq və Allahın yolunda hidayət olandan sonra ilk bizim vəzifəmiz bu yolda səbr eləyib, möhkəm dayanmaq, bütün çətinliklərə sinə gəlmək və bunların da hamısını Allaha təvəkküllə və qəd hədana biz ki hidayət olmuşuq, biz ki Quran yolunda gedirik, biz ki Peyğəmbərimizin tanımışıq, biz ki onun əhl-i beytin tanıyırıq, biz ki imam-ı zamanı tanıyırıq, biz ki müştehidlərimizi tanıyırıq, vilayəti tanıyırıq, vilayəti fəqiyi tanıyırıq və bunların hamısı Allahın hidayətidir. Allah bizə ola bilər müəyyən mərhələdə müəyyən çətinliklərlə sınağa çəksin, imtihana çəksin və sonda Peyğəmbərlərin dilindən, ovliyaların dilindən buyurur və ələllahi fəl yətəvəkkəlül mütəvəkkilun. Təvəkkül eləyənlər yalnız və yalnız Allaha təvəkkül eləyərlər, ondan kömək diləyərlər, ona arxain olarlar, ona ümid bağlayarlar və onun da köməyi yetişər insana. Və bəhsimizin bu son bəhsi hidayət bəhsində çox da istəmirik. Bəhsi uzadaq, onlardan bir əlaməti də biri budur ki, insan əgər hidayət olunsa, bu deyilənlərə əməl eləsə, insan hikmət sahib olar. Allah təbarək və təala insana hikmət verər. Necə peyğəmbərlərə Allah hikmət verir, elm verir, xüsusi bir məqam verir ki, onların da kökü Allahdandır. Kullən hədəyna, Allah buyurur ki, biz bütün peyğəmbərləri hidayət elədik. Nərfəru dərəcatın mən nəşa. İnnə rəbbəkə həkimun əlim. Allah istədiyi bəndəsinin peyğəmbər, ovliya, imamın məqamını qaldırar. Çünki onları hidayət eləyir, onların evlatlarını hidayət eləyir. Və zalikə hudallah. Bunlar hamısı Allahın hidayətidir. Və çitəbəynahum və hədəynahum ilə sirat-ı müstəqim. Və ataynahumul kitab vəl hikmə vəl nubuvvə. Biz bəzilərinə kitab verdik, hikmət verdik, peyğəmbərliyi verdik. Bunlar hamısı insanların hidayət olunmasının nəticəsidir. Yəni, hidayət olunsa insana kitab verilər. Hidayət olunsa bu deyilənlərə əməl eləyə bilsə və imanı möhkəm olub, Allaha təvəkkül eləsə, hikmət sahibi olacaq, göz açılacaq və yaxud da peyğəmbərliyi veriləcək. Başqa bir yenə də əlaməti hidayət budur ki, insan Allah təbarikə və talanın dərgahında həmişə Allahın əzəmətini hiss eləyər və Allahdan qorxar. Xəşiyyət
qorxaqlıq bu mənada deyil ki, Allah insanlı, nəsə Allah qorxunc bir varlıqdır, nəuzubillah. Allah gözəldir və gözəlliyi də sevir. Amma Allahın əzəmətindən insan gərək özün çəkindirə. Vəhdikə ilə Rəbbikə və əhdiyəkə ilə Rəbbikə fətəxşa. Qur'an-ı Kerimdə buyurur, Naziyyat surəsi 19-da, səni Allah hidayət elədi özünə tərəf və sən Allahın qudrəti müqabilində, əzəməti müqabilində özüə gəl, özü yığışdır, özü açıq və azad hesab eləmə ilahi xaliqin müqabilində. Bu bir insanda bir xuşudur, bir xuzudur, bir əzəməti hiss eləməli idi ki, o da Allah təbarək və təalanın insana verdiyi hidayətin nəticəsidir. Və nəhayətdə insan hidayət olubsa, yəni artıq nicat tapıb. Ulaikə əla hudən min Rəbbihim və ulaikə humul muflihun. Qur'an-ı Kerim Bəqərə surəsində buyurur ki, onlar ki artıq hidayət tapdılar, onlar artıq nicat tapıblar. Onlar namaz qılarlar, onlar zəkat verirlər, onlar xums verirlər, onların ahirətə imanı ali dərəcədədir. Onlar bu yolda bir ləhzə də olsa dayanmazlar. Ulaikə əla hudən min Rəbbihim, yenə də Allah bu məqamı verir insana onun imanına görə və insan da bu imanla nicat tapmışların yolunda qərar tutur. Dünya və ahirətdə Allaha iman gətirir və möhkəm etiqadın qoruyur və hər tərəfli Allahın razılığını ələ gətirir. Kamil insan da elə budur. Kamil insan hər bir şeyi Allahdan bilir, Allaha tərəf qayıtmağını bilir və Allaha təvəkkül eləyir və bizi də Allah inşallah bu yolda möhkəm qərar versin və Allahın razılığını ələ gətirə bilək. Bununla da bizim hidayət bəhsi, yəni əslində bizim Qur'an-ı Kerimin ikinci bölüm bəhsi də sona yetir və gələn bəhslərimizə inşallah